Word 2007 proqramına həsr olunmuş növbəti video dərslikdə sizi salamlayıram. Bugünkü video dərsimizin mövzusu formatın silinməsi olacaq. Yəqin ki, günün birində hər hansı bir istifadəçi, xüsusən yeni başlayan istifadəçi, internet səhifələrindən və həmçinin digər sənədlərdən köçürdüyü məlumatın formatını silmək, belə deyək, məcburiyyətində qalır. Əlbəttə, formatın silinməsi mövzusunu bilməklə biz bütün bu problemləri həll edə bilərik. İlk növbədə mən istərdim ki, bir qədər əvvələ qaydaq. Yəni, Word proqramının 2003-cü ilin versiyasında olan vəziyyətə. Həmin versiyada formatın silinməsi düyməsi birinci düymə şəklində paneldə yox idir və ikinci, bu əməliyyatı tətbiq etmək üçün istifadəçi müəyyən əməliyyat ardıcıllıqlarını təkrarlamalı olurdu. Deyək ki, Word 2003 proqramını siz hal-hazırda istifadə edirsiniz və bu cür əməliyyatı siz Word 2003 proqramında tətbiq etmək istəyirsiniz. Bunun üçün mən ayrıca bir mövzu şəklində Word 2003-ə aid xüsusi dərsliklərimi şərh etmişəm və oradan hesab edən baxa bilərsiniz. Əgər sizin vaxtınız çatmırsa, məhz bu videonu izləyirsinizsə, onda bu əməliyyat ardıcıllığını mən sizə bir daha təkrarlayayım. Deyək ki, biz formatı silmək istəyirik. Bunun üçün hökmən həmin mətn qeyd olunmalı, Pravka menüsuna daxil olmalıyıq, sonra açıqçı sətrini, daha sonra açılan alt menüdan format deyilən sətri seçməliyik. Gördüyünüz kimi, bu cür əməliyyat ardıcılığını tətbiq etmək heç də hamı üçün asan deyil və yaxud da yeni istifadəçilərin bir çoxu bunu mənimsəyə bilmir və yaxud yadında qalmır. Odur ki, hesab edirəm Word 2007 proqramında qələmə aldığım formatın silinməsi mövzusu məhz bu istifadəçilər üçün, yəni Word 2007 proqramını yeni işlədən istifadəçilər üçün hesab edirəm faydalı olacaq. Bunun üçün biz qarşımızda əyani bir nümunəyə baxaq. Hal-hazırda hər hansı bir formatlaşdırılmış abzasını biz görürük. Deyək ki, bu abzas hər hansı bir internet səhifəsindən və yaxud da qonşu olan hər hansı bir sənəddən öz iş vərəqinizə köçürmüsünüz. Biz formatı silmək prosesini həyata keçirməliyik. Bunun üçün həmin mətn qeyd olunmalı, daha Word 2003 proqramında olan bu uzundərə əməliyyatları təkrar etmək lazım deyil. Bunun üçün Qlavne menüsünə müraciət etməli və açılmış lentin şrift adlanan bölməsindən sadəcə Assisted format deyilən düyməni sıxmalıyıq. Gördüyümüz kimi, mətnə tətbiq olunmuş bütün formatlar silindi və mətn adi bir vəziyyətdə görsəndi. Bugünkü dərsimiz bura qədər. Düşünürəm ki, yeni istifadəçilər və bu proqramı öyrənən yeni tələbələrimiz bu mövzulardan da faydalana biləcək və öz işlərində onları əyani tətbiq edə biləcəklər. Sağ olun.